kur. Kəlmə özü özlüyündə ölüdür. Məna ilə əlaqə qurur deyənə dirildir. Yaxşı, çox gözəl. Çox gözəl. Ona görə Əmirül Müminin buyurur ki, "Ər-ruhu fil cəsəd kəlmə'na fil ləfs." Ruhla ləfs, ruhla bədənin nisbəti belədir. Söz məna. Bax biraz düşüncələrimiz dəyişər yəni. Hərdən elə bilirdi axı bədənimizdə oturub öləndə getdi, çıxdı burdan getdi başqa yerə. Yox, əlaqəsi var bunun. Onsuz bu çürüdü. Onsuz bu getdi. Necə ki, bəzi sözlər var, bir müddətdən sonra işlənməyəndən sonra ölür. Bir sözü bir 50 il işlətməsən ölərdi, ölü bir sözdür. Mənası ittibatı getdi, özü də öldü getdi. Bu bədənlə ruh bu cürün əlaqəsini itirsə, bu məna getsə məna aləminə, həqiqi aləmə, bu söz var, bu həriflər nədir? Öz mənasını itirər. Çürüyər aradan gedər. Yaxşı. Xülasə ilk dünya görüşüdür. Əməldən öncə dünya görüşüdür. Dünya görüşü. Dünya görüşü ilə əməllər arasında amma bir körpü var. Dünya görüşü ilə düzgün dünya görüşü. Tutaq ki, tohidi dünya görüşü. Allah var, mənim həqiqətim bu bədən deyil. Ruhum var, qiyamət var, peyğəmbər. Bu dünya görüşü ideologiya formalaşdı. Keçsin əmələ. Əməllə dünya görüşünün arasında, bax bunu istəyirəm bugün deyim sizə. Bir dənə körpü var. O körpünün adına deyirlər arzu körpüsü. İnsan birinci əməl etməmişdən qabaq arzu eləyir də. Gedib hədəfimə çatmamış birinci arzuların olur. Fikirlərin olur. Bir ideyan olur. Xəyal aləmində canlanır. Ondan sonra inirsən? O əməli icra. Yani, ideologiya arasında nə var? Körpü bir dənə arzudur. Arzular. Arzular bu demənə deyim hansı əməli yiyəsən. Ya başqa cür deyim. Dünya görüşü mənə deyim hansı əməllərlə məşğulsan. Lazım deyil bir insan belə çox. Biraz danışsa bilirsən nə var nə yox. Əgər biraz də məlumatın olsa bilirsən bu nə var nə yox. Arzular mühümdür. Arzular. Arzularla insanın əməli nə olur? Formalaşır. Ona görə uşaqlar ki oturur televiziyanın qabağında, cizgi filmlərin qabağında, oyunların qabağında, söz bilmədən onun arzuları formalaşır. Bir müddətdən sonra öz ideallarına tərəf, öz arzularına tərəf hərəkət eləmək istəyir. Sən xəbərin yoxdur, iş gedir. Ona görə hər filmə qoyma baxsın, hər oyunu qoyma oynasın, hər nağıl oxumasın. Başa düşürsən demək istəyirəm, arzulardan insanın əməli nə olur? Kök tapır. İndi gördünüz bu niyə mövzunu açdım bu qədər. Mən 14-cü cümədir əməldən danışıram ama sizə. Mövzunu belə düz seçmişəm ama adı peşman deyiləm. Adı elə belə seçməmişəm. Əməlin insan taleyində rolu. Ama hansı əməl? Hansı əməl? Neçə 14 cümədə ondan danışıram sizə. Hər əməl yox. Bax pillə-pillə gedirik də qabağa şükürlər olsun Allah'a. Ona görə deyirlər, arzular çox mühümdür. Arzularınızı hərdən mən sizə bir dənə tövsiyə edim qardaşlarıma, dəyərli bacılarım izləyir məni. Belə arzularınızı ortaya qoyun, baxın görün arzularınız nədir. Belə oturun özünüz tənha otaqda, arzularınızı bir dənə tökün, görün nədir ortada. Nə var, nə arzularım var həyatda? Bir müddətdən sonra ona tərəf gedirsən sən. Adı sənə olur. Arzularınıza baxın. Ona görə hədislərə baxsınız, ayələrə baxsınız, neçə yerdə arzu haqqında hədislər var. Sözlər deyilib. Ya tək, arzular təkcə gələcəyə nisbət deyil, ha, keçmişə nisbət də arzularımız olur. Təkcə biz elə bilməyək də, yalnız gələcəyə nisbət arzularımız var. Keçmişə nisbət də bəzi arzularımız var. Bax, açıram mövzunu. Bəzi keçmişə nisbət arzularımız var ki, onlar əlimizdə deyil, alınan bir şey deyil. Onlar getdi. Mən o arzudan danışmıram. Məsələn, kəş Peyğəmbərin zamanında yaşayaydı. Peyğəmbərə görəydi. Bu bir arzudur, amma olmayacaqdı, hə? O zaman getdi. Bu bir növ arzudur. Bu sənin əlində deyil. Bu səni də belə gətirib, belə gəlmişsən, düşmüşsən bu vaxta. İndi bu vaxtı bu dəyərləndir, yaşa. Hələ Peyğəmbərin buyruqlarına uyğun yaşasın, hələ o zamanda bu mənada yaşayarsan. Bundan çıxdım. Məsələn var, fəya leytəni kuntu məkum. Kaş sizi yenə olaydım. O zamanda yaşayaydım. İmam Sinan haqqında deyilir. Bəzi arzular da var, o da keçmişə nisbətdir. Orada o bizim əlimizdə idi. Təəssüf olsun, onlardan istifadə eləməmişik. Əlimizdə olub istifadə eləməmişik. Allah sənə bir yaxşı ustad verib, vaxtında bəhrələnməmişsən. O da dünyasını dəyişdi, getdi. Hərdən qınıyırsan özü, kaş, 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 kaş.
Dostu da qayıtmayacaq. Sənə kaşfa görə onun qəbirdən heç kəs dirildən deyil. Kaş getdi kaş. Vaxtını deyirlər də sənə. Niyə elədin belə? O getdi. Peyğəmbərin həyatında oxumuşam bu cür kaş olmayıb. Heç vaxt peyğəmbər bu mənada kaş deməyib. Niyə? Çünki elə yaşayıb nizamla ki heç vaxt deməyib kaş belə olaydı. Kaş belə eləyədim. Hər şey dəqiq eləyib. Usta bir dənə bir yeri tikir düzəldəndən sonra baxır dəqiq işləyib. Da deməsi ki kaş belə eləyədim, da ki düzəldib də qəşəng. Hə? O zaman deyirsən ki səhv eləmişəm. Peyğəmbərin bu mənada kaş sözü olmayıb. İndi bizim nə qədər var Allah özü axırımızı, aqibətimizi xeyirli eləsin. Amma Peyğəmbər bu mənada kaş deməyib. Qiyamət günü bəzi insanlar bu mənada kaş deyəcək. O arzular ki, keçmişə nisbətdə arzu eləyirdi kaş belə, indi əlimizdən çıxıb, onun adına deyirlər, o növ arzunun adına deyirlər həsrət. Həsrət çəkirsən də. O növ arzulara deyirlər həsrət. Mən bir dənə ayə deyəcəm sizə. Qiyamət günü, qad xəsrəlləzina kəzzəbu biliqa illah. Nə gözəl ayə. Adamın ruhunu titrədən ayə deyir ki, o insanlar ki Allahla görüşü dandılar. Hətta izə caətum əssa əbəqtətən, qiyamət birdən gəldi. Qalu, ya həsrətəna, həsrət, eyvay, eyvay, niyə? Əlama fərrətina fiha, kaş o keçmişdə. Boynumuza düşənlər eləyəydik. Kaş mən bunu eləyəydim. Kaş bu ibadət eləyəydim. Kaş bu xidmət eləyəydim. Amma qayda bilmirsən. O növ arzuya nə deyirlər? Həsrət. Həsrət budur. Ərəb dilinə tərcüməsi. Və bir də qayıtmaz. Bitdi. Sağ ollaşdıq. Hərdən bir dənə belə bir cümlə var. Ərəblərin şeiri deyir. Kaş cavanlığım qayda idi. Şikayət eləyəydim ona qocalığımdan. Bir dənə belə bir şeir var. Qaydacaq. Qayıtmayacaq. İndi Allah nəsə möcüzə eləyər, qayıtarsan nəsə onunla işim yoxdur, amma belə qayıtmayacaq. Ha, indi o cavanlar bu şehirdən ibrət ala. Bu cavanlıqdan qədrin bilin. Baxın, amma bəzi arzularımız var ki, gələcəyə nisbətdir. Gələcəyə nisbətdir. Nədir? Gələcəyə nisbət arzu edirsən. Birinci səndə arzu yaranır. Hədəfinlə bağlı, gedəcəyin yolla bağlı. Elə ki, çalışdın, səy göstərdin, o arzu çevrilir ümidə. Ümid arzudan sonradır. Bax, bir mənada da belə bölüblər. Ümid arzudan sonra yaranır. Bir var, boş arzu edirsən, kaş-kaş. Oturmuşsan, deyirsən, bir dənə həyətdə ağac çıxıydı, onun almasın, meyvəsini yedim, əli arzu edirsən. Deyirlər ki, kişiniyinsə, arzu edirəm. Nə böyük görürsən sən, maşallah. Buna arzu deyirlər. Bir də var, getdin, toxumu səpdün, yeri bellədin, suyu tökdün. İndi ümidin var ki, bu ağac çıxar. Buna ümid deyirlər. Ərəblər buna rəca deyir. Mən yərcü liqa rəbbihi. Bəzi bəndələrim var, rəca eləyirlər, ümid eləyirlər, təkcə arzu eləmirlər, arzu ilə yanaşı çalışırlar, təlaş eləyirlər. Fikir verdiniz? Ayələr bir-birindən, hədislər bir-birini bağlayır. Mənim qardaşlarım və dəyərli bacılarım, arzu şəklində qalsa bir yana çatmarıq. Arzular ümidə çevrilməlidir. Amma əvvəldə arzu olur da insanda bir şövq yaranır. İsa Peyğəmbər gördü bir qoca kişidir. Əlində künük vurur. Mən bir dənə barada bir dənə söz deyim sizə yeri düşmüşkən. Axırda bir 5-10 dəqiqədə Şabandan danışacağam. Yəni bugün buradayıq. Narahat olmayın, tələsməyin. Şabandan da bir 10 dəqiqə danışım. Gələn ay Şabandır. Baxın. İsa Peyğəmbər gördü bir nəfər. Qoca kişidir. Yer belləyir. Yanındakı nəsə başa salmaq üçün bir dənə dua elədi İsa Peyğəmbər. Gör nə edir. Qoca kişidir də yeri künüqə alıb əlinə vurur. Dedi, Allahumma urdud ileyhil əməl. Allahumma anzi minhul əməl. Allah, bunun arzusunu əlindən al. Burada təxminən şövqünü əlindən al. Deyib, bir də gördülər, kişi künüqə götürdü, atdı yerə, getdi, yatdı. İsa Peyğəmbər dua eləyib, bu yatdı. Biraz keçdi, dedi, Allahumma məm Allahum.